Elə qəbristanlıqda çəkiliş eləyəndə bizə Çərəcək kəndinin sakini İnqilab kişi yaxınlaşdı və onun bir məlumatı var. İnqilab kişi, bax, biraz öncə bizə dediklərinizi zəhmət olsun təkrarlayın. Deməli, rəhmətlik bu Novruzun anası. Rəhmətlik deyəndə hələ tapılmayıb da. Deyək, rəhmət ölənə də diriyə də rəhmət var da. Niyə rəhmətlik deyir ki, Tərana, niyə rəhmətlik deyir ki? Adamın öldüyü bilinirmi ki, ona rəhmətlik? Mən də soruşdum, deyir ölüyə də rəhmət şü, diriyə də, amma hər halda yaxşı olar ki, hələ deməyək də, olar. Amma siz dediniz rəhmətlik, yəni düşünürsünüz ki, artıq həyatda yoxdur, belə bir fərziyyəniz var. Yəni 50 neçə gündə üzə çıxmayan adam ola bilər ki, vəfat edib, ölüb. Bax, biz sizin sözünüzlə gəldik, çıxdıq, bax, bu dəmir yol körpüsü adlanan yerə, düzdürmü? Buradan da o tərəfə çay gedir, bax, bu körpü çayın üstündədir. İndi xaric edəcəm, operatorımız biraz ehtiyatlı olfad. Çəkəcək indi onu. Deməli, siz bəyək bizə bir məlumat deyiniz. Xayiş eləm, onu deyin. Deməli, o xanımın buradan gəlib getməyi ehtimal var ki, özlərin dediyinə görə hüzuriyyələrin həmən məhlədə də deyilənə görə həmən bu diyanlığımız körpüyə qədər gəlib. Yanvarın 13-ü mü, yoxsa? Bilmirəm, dəqiq 13-ü ya digər vaxta. Yəni, bura qədər gəlməyin, onun, necə deyirlər, söhbət edirlər kətdə. Siz çox eşitmişsiniz ki, qadın... Bir var, görmüşsən, bir var, eşitmişəm. Mən eşitmişəm deyirəm. Deyirəm ki, deyilənə görə, həmən siz dediniz, axtardınız, bu, mən dediyim, bu dəmir körpü, bax, budur. Bu dəmir körpüyə qədər gəlib. Yaxınlaşın zəhmət olsa, bu dəmir körpü, bax, bu ərazi sizin evə yaxındır? Yox, bizim evə yaxındır, ev bu yol gedir. Bu kişi kimdir, Tərana? Yəni, ananız evə gəlmək üçün buradan keçməlidir. Tərana, bu kişi kimdir və haradan gəldi? Bu kişi Çərəcək kə Çox maraqlıdır. Bu kişi haradan gəldi oraya? Efirdən mi? Bizə yaxınlaşdı. Bəli, efirdən bizi gördü, gəldi canlı çəkilişimizi. Aha. Və bizə bildirdi ki, o hüzür yerində eşidib ki, müxtəlif insanların dilindən eşidib ki, amma tarixi deyil, mən deyək deyə bilmərəm yanvarın 13-ü, amma o ərəf olur. Ya yanvarın 13-dən sonra, ya həmin günü bu qadını, bax, bu ərazidən keçəndə görüblər. Yanvarın 13-dən mi, ya sonraki günü, amma görüblər. Və ola bilər ki, yəni bu kişinin sözündən belə çıxır ki, bu qadının burada çay yıxılma ehtimalı da böyük ola bilər. Tutaq ki, buradan bir maşın keçibsə, qadın da biz nəzərə alsaq ki, maşından ehtiyat edir, qorxur. Onda bir qorxu var da, insana qorxu var. O, məsələn, qaça bilər bura. Tutaq ki, burada Tərana, bir saniyə, bu kişi, bu kənddə mi yaşayır, Çərəcədə mi yaşayır? Bir kişinin yanında saxlayın, operator tərpənməsin, lütfən. Çünki tərpənir, bütün görüntü itir. Farid, bir yerdə dayansın. Zabir Bey, Çərəcədə yaşamır, Çərəcək kəndində yaşayır. Bilirəm, Çərəcədə yaşayır. Bizim biraz öncə... Görüb gəlib bura. Bu kişi nə işlə məşğuldur? Ümumiyyətlə, nə işlə məşğuldur bu kişi? Nə işlə məşğulsuz siz? Təsərrüfatla məşğulam. Orta təhsilim var, texnikum qurtarmışam. Təsərrüfatla məşğulam. Siz bizi canlı çəkilişimizi gördünüz və gəldiniz ki, məlumatı verəsiniz. Eşitdiyimizi deməliyik də bizdə. Siz bunu çox adamın dilindən eşitmişsiniz, yoxsa bir nəfərir? Mən onu təxminən eşitməyəcəm. Əgər mənə maraqlıdır ki, o kənddə, o hüzur yerində bu kişi, hansı hüzur yerində danışılıb, ümumiyyətlə o qadının bura qədər gəlib çıxmasını, məhz bu dəmir körpüyə qədər gəlib çıxmasını təsdiqləyən hər hansı bir sübut varmı? Çünki kameradan sonra, Novruzun dediyinə görə, kameradan sonraki yollar çoxdur. Döngə var dedi, bu qəbristanlığa gələn yol var dedi, Çərəcəyə gələn yol var dedi. Daha sonra müxtəlif yollar var orada. Yəni, kəndin özünə gedən başqa yollar var, yaşayış masivinə gedən yollar var. Yəni, məhz bu dəmir körpüyə gəlib çatana qədər bir görüntü yoxdur heç kimin əlində. Yəni, sübutumuz yoxdur. Əgər sübutumuz yoxdursa, bu adam kimdən eşidib ki, o qadın məhz o körpünün başına qədər gəlib çıxıb? Zahir bəy, o deyir ki, mən bu söhbəti müntəzəm olaraq eşitmişəm. Siz onu kimin hüzuru mərasimində eşitmişsiniz? Rəhmətli Namikin özünün hüzurunda. Oradan gələnlər, gedənlər, məhəl adamları. Yəni, bu onda Zümrüd xanımı itməsindən sonra olub ki, o müzakirə eləyiblər. Bu cümləni kənardan kim gəlib bu kətdə danışa bilər, cəsarət edib? Kimsə danışa bilər? Bəlkə ona görə deyirlər ki, dəmir bu körpü həmin o yas yerindən yaxın məsafədədir, 1 kilometrli məsafədədir, bəlkə ona görə deyirlər. Ya bəlkə bu yolla keçib o evinə gedirdi. Onun gedişi onsuz da bu yoldur. 99% bu yoldur. Ayrı yol ola bilməz. İnan bağlı bir məsələ, özü görməz. Qardaşımın hüzurinə, yas yerinə
onun belki de istiqamətləndirən var idi. Bu çay çok dərin çaydır. Bu çay dərin çaydır. Tərənə, bu adamın danışıqları mənə çok qəribə gəlir də. Mən bilmirəm. Yəni ya məşhur olmaq üçün mü gəlib kameraya çıxıbdı, ya ümumiyyətlə nəsə bilir mi? Bir neçə hal ola bilər də. Eğer çaya düşübsə də. Ümumiyyətlə bu kişini çərəkədə tanıyanlar var mı? Bizlə bir əlaqə saxlasınlar, zəhmət olmasın. Yani adamın elinin bak bu dayanmadan bak elini belə sıxması. Rafiq bəy kişi haqqında nə məlumat verə bilər bizə? Siz yani bu kişi haqqında nə deyə bilərsiniz? Onun mimikasından, jestlərindən. Bəli, mən səhərdən müşahidə edirəm. Böyük ehtimal ki, bildiyi bir şeyi tam açıq deməyə qorxaraq danışır. Ümumiləşdirir. Baxın, siz düz vurğuladınız. Əlləri o təsərrüfat adamları adətən əllərini belə eləyirlər. Bəli, təsərrüfat adamları əllərini belə eləyə bilər. Amma nəyisə dəqiq bilib açıq danışmaq istəmir. Dəqiq bilir, amma sadəcə onun bunun adından danışmaq istəyir ki, eşitmişəm. Amma həqiqət var. Həqiqət var ki, yəni o həmişə bu yoldan körpüdən keçib gedirsə, biz qəbir sandığı ehtimal eləyirdik. Bura gələn yolda kamera var mı? Bura gələn yolda kamera var. Burada bilmirəm. Burada kamera var bu yolu gələn. Burada kamera zaten yoxdur. O yalanla söhbət danışır. Mən fikrimi, dəqiq yerə deyirəm. Bağlı bir söz deyəcəm. Üzr istəyirəm. Tərənə xanım, baxın, hüquq mühafizə orqanlarının qaydaya uyğun olaraq, əgər kamerada müşahidə olunubsa, həmin o kamera itən adamın sahibinə, oğluna, qızına göstərilməlidir. Ki, bu sizin ananızdırmı? Amma onu göstərməyiblər. Oğlu dəfələrlə təkid etsə də ona göstərməyiblər. Bu, biraz qaranlıqdır. İnandırıcıya oxşamır. Yəni, o mütləq qaydadadır ki, görsətsinlər ki, bu sizin ananızdırmı? Kamera görünüşü budur. Və digər bir məsələləri düzdür. İndi biz hələri araşdıra bilməyəcəyik. Amma o kamera məsələsi biraz mənə inandırıcı gəlmədi. Yəni, qadının məhz o qəbirstanlıq istiqamətinə getməyi? Kamerada düşüb, görmüşük, anlamı mənə biraz həqiqətə oxşamır. Çünki onu, bir dəqiqə, çünki o kameraya, deyək ki, polis orqanlarının... Bu kişinin Çərəçə kəndində tanıyanlar varsa bir əlaqə saxlasınlar görə bu adekvat adamdır. Ümumiyyətlə normaldır mı hər şey qədər? Özünə ki, bax, budurmu sizin ananız? Zahir bəy, bu kişi Çərəcə kənd sakinidir və onun qardaşı bu yaxınlarda, bu yaxın dekabr ayında intihar edib, yəni özünü asıb. Deyilənə görə. Ola bilər ki, güclü bir stres yaşayıb, amma istər istəməz sözündə bir həqiqət var ki, təbii ki, bir hadisə baş verəndə kənd sakini onu müzakirə edirlər, müxtəlif söz söhbətlər olur, hüzur yerlərində, nə bilim, toylarda falan, bir məclis olanda danışırlar. Ola bilər ki, eşidə bilər. Yox, sadəcə olaraq mənə müəmmalı gələn, Tərənə, mənə müəmmalı gələn ona cümləsinin rəhmətliklə başlaması oldu. Yəni, rəhmətlik qadın. Yəni, bilirsiniz, əgər mən bu insanı, təbii ki, ölüyə də rəhmət var, diriyə də var, amma biz ən azı gözümüzü açandan, ağlımız kəsəndən sağa rəhmət deməmişik, də ölənə rəhmət demişik. Yəni, əsasən, oruçlar söz olmasa, asnavnoy ölüyə demişik də rəhmətə, əsasən ölüyə rəhmət demişik, yəni çaşanda demişik ki, diriyə də rəhmət var. Gəlin, real danışaq da, adətən çaşıb diri adama rəhmət deyəndə demişik ki, diriyə də rəhmət var, ölüyə də rəhmət. Bəlkə kökündə nəsə dayanır bu sözün, doğrudan da diriyə də rəhmət var, amma biz, məsələn, adi Orta Asiya xalqları bir-birinə rəhmət deyə müraciət edirlərdə, rəhmətə gedən ancaq rəhmət deyilir. Biz əminiksə ki, bu adam rəhmətə gedib ona rəhmət olsun deyirik. Burada iki ehtimal ola bilər. Ya bu insanı daxil olmaqla kənd sakinləri, indi hamının adına danışmayın bu kişinin deyim, çoxu belə düşünür ki, bu adam artıq yoxdur. İndi zəlzələdən, vəlvələdən, öz əcəliyinə mi dünyasını dəyişib, yoxsa mı nəyəsə başqa hadisələr baş verib. O elə düşünür, bu bir versiyadır. Digər versiyada belədir ki, yəni artıq elə düşünürlər ki, insan 54 günü tapılmırsa, deməli, ölmüş ola bilər. Amma hər halda bir informasiya var nə isə. İndi əsaslı informasiya, əsassız nə isə bir məlumat bu insanlarda var. Məsələn, mən fikirlərim ki, Tərənə, Tərənə, bir dənə bu kişinin adı nədir? İnqilab, İnqilab Əhmədov. İnqilab, sən ATV-yə gəlmirsən mi? Gülbaloğlu. İnqilab ATV-yə gəlib. Siz bizim verilişdə kanalda olmuşsunuz, ATV kanalında? Getdim oraya, mənim buraxmadılar içəri, dedilər ki, telefon nömrəsi qoyarsan. Nə ilə bağlı olmuşsunuz? Mən qardaşımın ölümü ilə bağlı, həm də orada dedim ki, annanın kətçisiyəm, gəlmişəm. Ola bilər ki,
sizə köməyin dəyər. Məncə onun bizə köməyə dəyər, Tərana. Məncə onun elə həm qardaşı ilə bağlı, həm də özü ilə bağlı, məncə onu sabah studiyamıza gətir, onun bizə köməyə dəyə bilər. Sabah bizim studiyaya gələrsizmi? Elə götür gəl Tərana, sən götür gəl. Oldu. O kişi orayla bağlı nə deyir? Deyir o çayın qırağında nə ola bilərdi ki? Bax o körpüdə nə ola bilərdi? Nə düşünür? Siz, ay Sonzar bəy, bax bəyək bizə nə dediniz? Xayiş eləm onu deyin. Gəl, ehtiyatla gəlin, xayiş eləyirəm. Sizə nə dedin? Bax dediniz ki, bura qum tökür. Nəsə elə bir şey dediniz? Bura qum tökülməmiş. Yox, nəsə bu dediniz bəyək bir şey. Qum tökülməmiş deyək bura. İndi gördüm ki, burada təzə nəsə var. Nə var təzə? Yəni eşidilənə, o eşitdiyim söhbət var ha. Yəni, ola bilər ki, də... Təzətik olub, təzət olub. Yəni, dərhal sizdə şübhə yatmır yerində. Təzə tökülən torpaqdır. Baxın, aşılanıb tökülüb aşağı. Üstündə heç zibil də yoxdur. Təzə tökülüb, bir 5-6 günün... Yəni, torpaq təzədir burada. Bəli, bəli. Ora düşmək olurmu? Noruz ora keçə bilər. Da bura bizim. Hələ də o. Təzə tökülərmi? Kimsə təsdiq eləyə bilərmi? Siz kənd sakinlərsiniz. Təzə tökülər, gəl deyə, daha görə təzə tökülər, gəl. Yaxınlaşın da. Ya qardaş, ay qardaş, yaxınlaşın da. Nə var ki, burada fikir bildirir sizdə? Burada adam yiyən var. Yaxşı. Öz dərdim özümə bəsir. Yaxşı. Bilsən, bura zibili olub. Bir dəqiqə üzr istəyirəm, necə? Zibili olub bura, zibil atır cəmağa, kət cəmağa. Belə dayanan, aha, deyin. Zibili olub, zibil atır cəmağa, kət cəmağa. Ona görə ekskavator qazı bunun üçün torpaqlıq bilə. Zibilin üçün torpaqlıq bilə. Hə, zibilin. Bu nə vaxt baş verib? Bir həftə olar, olmaz. Bir həftə... Bundan əvvəl yox idi bu torpaq burada? Yox, torpaq yox idi. Bir həftə olar. Əbsanın kanalı qazılırdı. Onda da bunu kimsə deyib ki, yanın qazı onun üçün olur. Niyə məhz bura töküblər onu? Kənd zamanıydı da maşından gəlib gedin, atıb bura zibili kimdi ha? Ev yəsdi bu... Amma mən sizə bir söz deyim mi? Bura baxın, yanvar ayıdır. Sürüşkəndir də yol, şaxta olur, yol sürüşkəndir. İnsan məsələn gəldiyi yerdə ayağı sürüşüb o çaya yıxılma ehtimal ola bilməz. Niyə heç ilə, niyə nikadır? O, ola bilməz, o adam, ağılsız adam deyir ki, burda ilə gedər. Yox, mən demirəm, ağılsız adamdır ya deyil. Mən deyirəm, çaşa bilər insan. Qardaş, ayağı sürüşmək, o insan yıxılmaq ağılı ağılsızlığa baxmır ki, gedirəm, getdiyim yerdə ayağım sürüşür, o deməkdir ki, mən ağılsızam. Qaranlıq gecədə o adam gəlir, hüzür yerində tapır, toy yerində tapır. Mən işitdiyimə bildiyimə. Siz nə işitdiniz? Axşam vaxtı olub, görüblər bunu, yoxsa gününüz... Arxın nəyə görə gətirmişəm mən sizi, dəqiq. Bu arxın bu izi var, çərəcədir. Çərəcə zonasına bunun anasının, nədir sən odun? Noruzun anası Zümrüt xanımda. Zümrüt xanımın tək-tək hallarda bura gəlmək ehtimalı var. Baxın, bana maşın gəlir, bir dəqiqə maşın gəlir, düzdür. Fərz eləyin ki, bir dəqiqə özür istəyirəm, gəlirəm, bağışlayın məni. Maşın gəlir və mən də qorxuram maşından, düzdür. Niyə ki, maşın gəlmir, o vaxt maşın gedə bilməz. Qaçıram bura, gözümü qoruyum, insandan bir patoloji qorxum var. Yıxıla bilmərəm bura, qardaş. Çox son, keçə bilərsiniz. Səhv başa düşüb. Bizi səhv başa düşüb. Yəni, bu deməz deyir ki, ehtimal, yıxılmaq ehtimalı çoxdur. Bilə bilə, buradan gəl, kimsə düşə bilməz, yox oran. Yıxılmaq da. Adamın qabanı at da çıxar, eşək də çıxar. İt də çıxar, anam qorxudur, mən də düşərəm ora. Yaxşı, kənddə belə bir şeylər olubmu ki, kimsə yıxılıb ora başqa? Sürüşüb yıxılıb ora, başqa bir adam. Bəli, olub. Rafiq müəllim, məsələn, insan nəzərə Allah ki, o dərmanlar qəbul edirdi, ruhi xəstə idi, zəif qadın idi, düzdürmü, elə 69 yaşı var idi, təzliqi düşə bilərdi, qalxa bilərdi, gözü qarala bilərdi, nə bilim, yaddaşı itmişdirsə, yıxıla bilməz ora, məsələn deyirəm. Tərana xanım, baxın, biz ehtimal elədik bayaq qəbristanlığı, o cür əqli problemli olan adamlarda zaman, məkan anlayışı itir. Mən 10 santı yaxındayım, yoxsa 1 metr yaxındayım, ola bilər. Bu çay hara qədər, bu nə çaydı, adım mənə deyin. Qaziyan arxıdır bu. Şirvan qalanını Göyçədən götürür, mənbəyin, mənsəbi də uzarda. Çay gedir, hara qədər gedir, hara tökür? Ucar rayonuna. Ucar rayonuna gedir, elə mi? Tərana, Rafiq bəy məncə o kişilərdə iki suallar versin də. Rafiq bəy, o kişinin bir inqilab kişilə söhbət eləyin. Onlar, onlar. Baxın, biz sizi səhərdən orada dinləyirik də. Siz gəldiniz qəbristanlığa, təngə nəfəs gəldiniz. Amma əslində siz onun anasını o qədər yaxşı tanımırsınız.
O kadar da güzel. Mənim gəlişimin səbəbi nə idi əslində? Anlayalım, səbəbinizi bilirik. Bir dəqiqə, səbəbinizi bilirik. Öz dərdinizə görə gəlmişdiniz. Bəli, bəli, bəli. Amma siz onun anasını bir kənddə yaşasanız da o qədər yaxşı tanımırsınız. Eşitmisiniz, düzdür mü? Tanımırsınız. Bəs indi biz sizə nədən inana bilək ki, bu qadın məhz bura yıxılıb və siz dedikləriniz doğrudur. Adamlar deyirlər ki, qadın bura yıxılıb. Yıxılıb, yıxılıb yox. Yıxılıb sözü əlavə cümlədir, bura əlavə etmək lazımdır. Onu mən dedim, Rafiq bəy. Anlayıram, anlayıram. Bir dəqiqə. O əlavə sözü cümləni bura etmək lazımdır. Yıxılıb ayrı şeydir. Deyirlər ki, ora qədər gedib. Sözün deyiliş qaydası var. Sizin qardaşınızın yas mərasiminə gəlmişdi anası. Bəli, gəlmişdi. Onda siz tanıyırsınız da üzdən görmüşsünüz. Abi, niyə tanımıram? Dedim ki, bay xanım, orada diyor, kişilərin mağarı oradadır, kadın da burada, çıx yuxarı. Mən onda ihtimal ki, kişinin danışıqlarında və oradakı danışıq. Təranə, Təranə, mən üzr istəyirəm, Təranə, mən eşidirsən. Təranə. Bəli, Zar bəy. Bir saniyə, lütfən. Hal-hazırda bu kişi hansı hüzür yerindən danışır ki, dedik ki, bu kişilərin yeridir, bu qadınların yeridir. Həmin hüzür yeri nə zaman olubdur, bu qadın ora nə zaman gedibdir? Siz necə bayaq cümlə, qadınların yeri ayrıdır hüzürünü, kişilərin yeri ayrıdır. Hansı hüzür yeri olub ora? Mən qardaşımın yerinə gəlmişdi, hüzürünə gəlmişdi. Bu nə vaxt olmuşdu? Aha! Deməli, dekabrın 8-i mənim qardaşım rəhmətə gedib, təxminən 9-u ya 10-u idi. Rəhmətlik gələndə, rəhmətlik deyək də belə, indiki vaxt. Yenə rəhmətlik deyək sizə də var. Nə deyilmi? Yaxşı, yaxşı. Sizin gəldi yas yerinə. Bax, deyirək həmişə eyni şey, eyni paltar geyir də, zoğalı paltar, yaylıq. Nə vardı, yadınıza yoxsa fikir vermədiniz? Elə həmən formada televiziyada göstərdiyiniz fragment var ya, onun şəkili. Necə özünü apardı? Bax, gəlib özü necə aparırdı? Gəldi demirəm, mağara dönmək istəyirdi. Hər zən, deməli, hüzurun başında ata yoxdursa, ata yoxdursa. Ayın neçəsində idi yas yeri onlarda, Təranə? Mən... Sizə nə vaxt idi yas yeri, qardaşınız nə vaxt rəhmət edir? 8-i dekabrda. Dekabrın 8-də. Bəli. Sonra ki, məsələn, indi 3-7 oldu, 40 gəlirdim hamısında? Yox, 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 yox. Bir dəfə gəlib. 3-ün də gəlib, 3-7. Bəli. Namiki rəhmətin yerinə, deməli, 13-ü Namiki rəhmətə gedib, ondan sonra bəli. Onda... Orada görübmü? Ayın 13-də o yasda görübmü Təranə? Təkrar ora bizim həyətə gəldi. Siz iştək eləmişdiniz, rəhmətli Namikin yas... İştək... Bir inqilab kişi, bir dək üzr istəyirəm, fikriniz məndə olsun. Siz iştək eləmişdinizmi Namik kişinin yasında? Yox, yox. Niyə? Mən o məhlənin xeyirləşənə getmirəm. Nəsə bir ədavət var yoxsa? Ədavət indi yoxdur, 70 il bundan qabaq ədavətdir. Mənə neçə dəfə bax bu söz soruşublar. Soruşublar. Yəni, olmamışsınız da o yasda. Nə üçünə, nə yetsən, nə qırxında. Qura deyirəm, bir eşitmişəm. Eşitmişəm, görmüşəm arasında böyük məsələ. Amma siz biraz öncə mənə dediniz ki, mən... Siz biraz öncə mənə dediniz ki, mən Namikin yas yerində eşitmişəm. Yox, Namikin yas yerində söhbət olub. Sizə necə, kimsə gəlb sizə çatdırır. Deyirlər ki, orada olub söhbət ki, gəlib bura, buradan gedən sonra güya... Dəmir körpəyə qədər gedib, orada yox olur. Kim mənə işitmişsiniz? Təranə, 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 mənə işit, Təranə, mənə işit. Əvvəla, Namikin yas yerində əgər o söhbət olubsa, əvvəla Namikin yas yerinə gedəndə onun heç kim itkin kimi axtarışa verməmişdi. Əgər axtarışa verilməmişdirsə, yas yerində necə söhbət gedə bilər ki, anla-anla nasıl itib, buradan çıxandan sonra yoxa çıxıbdır? O sonraki deyir, 40-ında olub, sonraki cümə axşamlarında onları deyir. Yəni, yanvarın 13-ün demir. Hə, tamam. Yəni, o halda ki, artıq Zümrüt Bəkovu itmişdi və onun müzakirələri yas yerinə gedirdi. O nəzərdə tutur. Aydındır. Dayı nə söylüyür? Söylüyür ki, illah da o çaya düşmək ehtimalı varmı o körpüdən? Bax, siz yaşlı başlı insansınız, Allah ömür versin, dünya görüşünüz var, illərdir kətdə yaşayırsınız, necə düşünürsünüz, o xanımın bu çaya yıxılma ehtimalı, düşmə ehtimalı varmı? Yəni, düşsəydə çıxmalıydı da haradasa? Mən öz fikrimi deyirəm ki, əgər düşsə, orada heç dönək, mən də çıxa bilmərəm. Yox, indi çıxa bilmək o ayrı məsələdir, getdə haradasa meyit çıxmalıdır da, uçardır zərdaba, gedib tökülmür bu çay? Bu çay... 70 ildir hesab edin ki, təmizlənmir.
Bilmiyoruz nədir. Tərana, ora kolkostu yerdir, orada ilişib, ora nəsə düşsə, ora nəsə düşsə ilişib qalar. Tərana, o çay belə açıq Qarabağ kanalı kimi kanal deyil, Kür çayı kimi çay deyil ki, axıntısı olsun, geçsin. O kolkosun içidir, meşəli ərazidən keçir, elə o qamışlığı adam ilişib qalar. Oradan necə çıxmaq olar ki, o haray axıb gedə bilər ki? Dibə də insan da nə qədər dibə geçsə, şişir qalxır suyun üzünə və haralarasa ilişə bilər. Amma o torpağın ora tökülməsi ehtimalı... Yaxşı, bax siz... Hə, o torpağın tökülməsi doğrudan da biraz belə qəribədir. Amma indi kişi dedi ki, sakin dedi ki, bir həftə əvvəl tulantların, məhşə tulantların üstünə. Zibilya tökürlər kənd cəmatı, ona görə gətib torpaqlayıblar ki, bura. İyidən, yaddan oturmaq olmur, ona görə. Deyilə, burada qonşuyum, deyin evim. Qonşusuz. Siz bax, nə deyə bilərsiniz? Mən nə deyim başlayıb? Bildimi, yox, ey. Canlı ekirdəsiniz, bir dəqiqə. Qardaşım, bilim. Mənim anamız itibdə. Bəli, bəli, hamımız olur. Sizin bir kəlməniz bizə böyük köməkdir. Valla, mən heç nə deyə bilmərim. Bilir, sakit adam idi, gözürdü kəndi kəsək. Siz onu görmüşsünüz mü, rəhmətli Namikin yas yerində? Yox, mən ora hüzrə getməmişəm. Getməmişsiniz. Deyə o bir üzə, axtan o bir üzə. Deməli, axtan o birisi tərəf çərəkədir, bu birisi tərəf çərəkədir. Canımdır, ciyarımdır, ürəyimdir. Arxın o üzü çərəkədir, bu üzü çərəkədir, yoxsa elə hamısı çərəkədir? Bura da çərəkədir, o beton arxın o bir üzü çərəkədir. Körpüdən o üzü çərəkədir. Bura çərəkə sayılır. Baxın, kəndçinizdə də fərqi yoxdur. Nədən o ehtimal edir ki, adamlar niyə danışırlar ki, məhz o bura yıxıla bilər? Bəlkə bura ehtimal çoxdur. Bax, burada mal da otarmışam, boyun da otarmışam, özür istəyirəm, özüm əyğızın altında. Mənim körpə uşağım da buradan hazırlığa gedib gəlir. Qardaşımın evi oradır, mənim evim oradır. Gündə 10 kərə keçib gəlir, mən 45-ə hələ bura yıxılır. Siz sağlam adamsınız. Görməmişəm. Siz sağlamsınız, amma biz danışdığımız adamın... Bildimi, burada... Uşaq buradan ki... Valla, burada o qədər burada şikəs adamlar da yaşayıb. Burada mən keçəndə 50 boy bir adam. O maşını o bir üzə saxlayır. Ya o bir üzdən gəlirsə, bu bir üzdə saxlayır. Ömür boyu biz o yolun körpüdə bir maşınla üzləşmirik. Bura elə bir... Yəni, uşaq böyükdə keçsə təhlükə yoxdur. Heç nə yoxdur. Həyatı boyu inanmıram ki, 45 yaşım var, buradan kimsə o körpüdən... Bax, yaxşı, indi sadəcə olaq, indi oturub ailədə danışırsınız da, baxma, üzrə gəldiyiniz kənd sakinlə. Nə deyirsiniz, ehtimalınız nədir, nə ola bilər? Biz demirik, dəqiq deyin, dəqiq heç birimiz bilmirik, bir Allahdan başqa. Bax, gəzib, bütün bura kənddə, qonuma da gəlir, qonşu. Buyur mən. O qadının qəbirsanlıqlara getməyi faktı var idi mi? Yox, yox, həyatı boyu. Həyatı boyu, heç yadıma gəlməz ki, o qəbirsanlığa gedir. Həyatı boyu. Yaxşı, bir şey də soruşum. Bax, mən bayaq baxdım, burada dediniz zibil tökülmüşdü. Bəli, bəli. Və orada, anlayıram, darıxmayın, orada zibil tökülmüşdü. Və bu qadının biraz belə bir xəstəliyi var idi, plastik qablar zatlar yığırdı. Ola bilərmi o, əylib oradan götürsün plastik? Ömür boyu oradan var, ha. Ömür boyu yerdən götürüb oradan bir dənə qab götürməz. Niyə bu qədər əminsiniz? Yox, siz onu əmin deməyin. Yox, o əylib buradan gəlib o götürməz. Niyə götürməz, niyə? Burada elə bil ki, çünki plastik qab yadı yoxdur, burada elə paket, maket. Elə-elə şeylər yığırdı. Bəli, üzr istəyirəm, İraq. Anladım. Bəlkə karton kutu da aparırdı. Görürsünüz o kutuları. Bax, o plastik qabları görürsünüz. Zibillikdə də bunlardır da. Onda elə bir xəstəlik var idi. Onu yığırdı. Əlində elə bir şey görməmişəm ki, götür. Siz görməmişsiniz də. Siz görməmişsiniz. Amma oğlu ki, təsdiq edir ki, o elə zibillər yığıb gətirirdi. Zibil yox. O həyatı boyu mən görməmişəm ki, götürürdü. Vedradır və yaxud belə deyək. Kardondur, tükan qabandan keçəndə. Siz nə bilirsiniz, siz nə deyə bilərsiniz? Tanıyırdınız Ümrüt xalanı? Tanıyırdınız mı? Bəni necə bir insan kimi yadınızda qalıb? Mehriban insan idi. Yəni, düzdür, gəlirdi, hər yerə qonaq gəlirdi, bütün tanıdıqlarına. Elə olurdu mu, gəldi kimsə də əsəbləşirdi onu görəndə ki, yenə gəldi də bu. Olurdu? Yox, mən bildiyim qədər yox. Məsəl üçün, bizə də əvvəllər o vaxtlar gəlirdi, eridi. Yəni, bütün qonuya, qonşuya, mehriban biridir. Heç kimə deyib dolaşdı. Tanıyırdı mı? Məsələn, gəlir, deyirdim ki, sən filan kəsin oğlusan. Ana necədir? Soruşurdu mu? Tanıyırdı mı? Yaddaşı var mı? Məni şəxsən yox. Düzdür, biraz elə bir unutqanlığı var idi, amma şəxsən məni elə tanımdır. Yəni, bir kətçi kimi. Danışdırırdı, eridi, hə, belə. Salam zat verirdi, eridi. Çox mehriban adam idi. Salam verir, bir cədə gəl, salam verirdi sizə, adınızı bilirdi sizin. Adımı yox, bilmirəm. Bəs niyə salam verirdi sizə? Ha, Tərənə. Biz işdiyimizə görə heç kəsən danışmırdı, adamlar onun çəkdiyidir. Tərənə, eşidirsən məni? Yox, yox, danışır, nabır. Bəli, Zar bəy, sizə eşidirəm, bəli. Hal-hazırda bizə bir xəttimizə zəng gəlib və söylürlər ki,
Göyçayın Malışıqlı kəndi. Haradadır? Bu sizin kəndə yaxındırmı? Mənim qonşu. Hansı kənd zərbə üzr istəyirəm bir Malışıqlı kəndi, Malışıqlı kəndi. Hə, var. Orada çət var. Malışıqlı kəndi var mı Göyçay? Malışıqlı. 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 A, Malışıqlı. Deməli, kəndi var. Uzaqdır Malışıqlı kəndinə Təranə, eşidirsən məni? Deməli, indi bizə bir zəng gəlib ki, bəli, bəli. Fevral ayının 14-ü, yanvar ayının 14-ü, 13-ü yox, 14-ü. İtdiyi gündən bir gün sonra Malışıqlı kəndində bir evə gedib, əlində taxta parçası, qapıdan içəri girib, deyib ki, qoy Rafiq bəy də məni eşitsin, çox acibdir bu eşitməsi. Girib içəri, orada deyiblər nə istəyirsən, Rafiq bəy eşidirmi məni həm də? Bir dəqiqə, mən... Onda yoxdur buna, qulaqçıq var mı Rafiq bəydə? Verdim, verdim qulaqçıq. Hə, siz zarbəyə eşidin, maraqlı bir məlumat var, vacib bir məlumat. Bizə indicə Göyçayın Malışıqlı kəndindən zəng gəlib və Malışıqlı kəndindən gələn zəng deyir ki, yanvar ayının 14-ündə itəndən bir gün sonra o Malışıqlı kəndində onların həyətinə girib, əlində ağac və bir dənə də qırıq vedrə. Qırıq vedrə və ağaçla girdi deyir bizim həyətə, biz soruşduq nə istəyirsən, atam deyir soruşdu ki, hara gedirsən, o da deyib ki, mən ölməyə gedirəm, mənə bir stəkan su verin. Suyu içib, çıxıb gedib. Zarum əlim, bizim kənd sakinin də dediyinə görə onu ayın 14-dünə görüblər, bir də həmin o Malışıqlı kəndində həmin o xanımın qardaşı yaşayır. Yəni 8 kilometr aralıda olsa da belə, qadın ora gedib gəlib. Oğulluğu. Bəli, mənim... Elə belə ki, ata bir, yəni bizə deyirlər ki, həmin kənddə Zümrüd xanımın qardaşı yaşayır. Qardaşlarım. O, Ögey oğlu yaşayır, Ögey oğlu. Bəli. Onlarla münasibətiniz necədir? Yaxşı. Onlar çoxu Bakıda olur. Həmin kənddə qadının dəfələrlə getdiyi faktı olub, piyada gedib ora. Bəli, oğlu da təsdiq edir ki, dəfələrlə 8 kilometr məsafəni qadın gedib. Hətta deyirlər, bir dənə quyu var. Oradan da şübhələnirik. O quyu da olan evlərinə çox yaxındır. Həmin oğlan gəlir. Malışıqlı kəndində qardaşım gəlir. Orada bir quyu var, bunlara deyiblər. Mamam itən günü canlıda axtarış olunurdu. Həmən o insan, qapısından çıxartdığı adam apardılar. Dedi ki, bəs əlində odun, bir də ağ vedrə. Sahəni yadı gəzdirdilər. Həmən ağ vedrə o quyuya yaxın olub, bir də odun olub. Bir dənədir. Amma sonra deyiblər ki, yox, o vedrə döyür. Amma yenə də dedilər ki, deyən oldu ki, həmən vedrə, əlində ağ vedrə, bir də odun olub. Bax, indi Malışıqlı kəndindən gələn zəng də deyir ki, bizim qapıya gəldi. Burada kənd cəmatı da təsdiq edir ki, həmin qadın əlində vedrə gəzdirirdi. İstənən günü də olmayıb, söz deyilib, ancaq gülüb, ömrü boyu fikirləşməyim ki, o ölmək sözün ömrü boyu. Ola bilər, dilinə gətirib də gedirəm ölməyə falan. Zalim əlim, xanımın... Xanımın dedikləri ilə kəndçilərin dedikləri uyğun gəlir. Qadın qırıq, xarab vedrələr gəzdirirmiş əlində. Bəli, düz deyiblər. Aha. O Malışıqlı kəndinə biz gedə bilirik mi Təranə? Yəni o qardaşı gəlin evə. Əlbəttə gedərik. Problem yoxdur. Noruzla məncə gedin ora. Gedək mi? Məncə də. Və yenə bağlanacaq sizə. Oldu. Amma o kişi gəlsin bura sabah. İndi bağlanacaq qardaşın gilin, Ögey qardaşın gilin evi ilə. Qısa bir aradan sonra biz davam eləyəcəyik. Bugün səs verməmiz də var.